de bilmem burada gözlemlerin ifadesi ne derecede doğru olur ama herhalde Nefçi demiyorlar ki ikinci heyetle meydana çıkmıştı. Zire ile görüşe. Ötüme kapıdan sıra Musa Gurbanlı ve gol! Karabağ hesap açı. Zirvesi dəqiq alındı. Bak burada. Bakırıq təkara. Kasper Panadero. Veşoviç. Burada bir qədər zərgər dəqiqliyi lazımdır. Oyundan kenar vəziyyət qeydə almadı. Musa Qurbanlının qolu və 1-0 Qarabağ öndədir. Şeydayev, Şimkus, Allah mübariz aparır. Şeydayev qalxdı ayağa, yenidən topu qazandı. Ozoviç, Şeydayev, Şeydayevin zərbəsi Kamran Ağayev yerindədir. Kamran komandası qoldan xilas edir. 45 dəqiqə artıq 1-ci dəqiqədə. Andrade keçdi orada izləmək və Andrade hücumu davam etdirir. Andrade ötürməsi qapı qarşısına və Musa Qurbanlı tamamilə boş buraxmışdı Cəbal müdafiəsi onu. Musa Qurbanlı bu oyunda dubl edir. Patrik Andrade ötürmə gəlmə meydançasına tərəf və təbii ki Musa Qurbanlıdır. Musa Qurbanlı sadəcə 5-2 yaxın planda bizə göstərdilər amma qolu vuran Musa Qurbanlı idi. Veşoviç. Kadi Borges, Kadi ilerleyir, Kadi sürat yığdı, Kadi Borges. Cəlbir açısı onun ötürmesi, Musa Qurbanlı ve Kamran komandasını qoldan xilas edir. Musa Qurbanlı, baxırıq təkara, Kadi Borges. Ve burada Musa yaxşı açıldı boş zonaya, onun zərbəsi, lakin Kamran düzgün mövqe seçmişdi ve topu qaytara bildi. Adılxan Qarahmədov Almeyda yerdə qaldı. Qarahmədovun ötürməsi gəl meydan çatsa dələ və Səbali komandasında oyuna daxil olma hazırlaşır. Musa Qurbanlı. Filip Ozoviç. Ozoviç və top qapıda da. Filip Ozoviç. 75-ci dəqiqə. Qarabağ hesabı 3-0 edir və baxırıq təkara. Gəl meydançasından daxil oldu. Qapıya doğru zərbə. Çox qüvvətli idi zərbə və qapıçı da burada heç bir reaksiya verə bilmədi. Birinci cəhdə uğursuz almışdı ama ikinci cəhdə topu tutdu və Elçin Məsiyev oyunun başa çatdığını bildirir. Belə ilə Qarabağ öz meydanda Səbal üzərində 3-0 hesabı ilə qələbə qazandı.